Şəkidə dulusçuluq sənətinin yenidən dirçəlməsinə zəmin yaranıb. Bir çox sənət növlərinə marağın azaldığı bir vaxtda dulusçuluq məmulatlarına tələbat artıb. Bu tələbat isə sənətkarları istehsalın artırılmasına təşviq edir. Yəni, böyük qabı az işləmək mümkündür, xırda qabı çox. Bu içində su tökəndə, bu həm çəhərin saxlayır, həm də bunun ayrancaq tökəndə qışqırmağa qoymur. Bunu heç vaxt dərmanla, paraşoqla yumaq lazım deyil. Bir dənə qaynar suyla bunu yaxalayacaq, vəssalar. Dulusçuluq məmulatlarından əsasən mətbəxdə istifadə olunan qablar müştərilərin diqqətini çəkir. Bu məmulatlardan el arasında piti dobusu adlanan qabları xüsusi qeyd etmək lazımdır. Ancaq son zamanlar əhali arasında dolma və milli mətbəximizin digər nümunələrinin hazırlanmasında da saxsı qablara üstünlük verilir. Bunlar məsələn bir adamlıq piti qablardır. Bunlar yəni evdə də istifadə etmək olar. Əsas bunları kafelərə, restoranlara məsələn alırlar. Məsələn bu şəkil pitisinin porsiyonu adı da, yəni razmeylə. İndi moda düşürdü bu axır 5 ildə, 10 ildə qazanlar, cürbəcür, məsələn, razmellərdə də ailə sayına görə 2 nəfəri, 4 nəfəri, 6 nəfəri, böyük ailələrdən ötəri. Tavasarlarımız olur, yəni su bardaqlarımız olur. Sənətkarların sözlərinə görə saxsı qablar xüsusiyyətlərinə görə bir çox üstünlüklərə malikdir. Qidanın təhlükəsiz şəraitdə hazırlanması və uzun müddət saxlanılması baxımından dulusçuluq məmulatlarının böyük əhəmiyyəti var. Bundan əlavə belə qablardan hazırlanan yeməklərin dadı, tamı da fərqli olur. Qiymətə gəlincə... Qiymətlə münasibdir, bahalıq da öyle. Ona görə də alıcılar da narazı etmirlər bizə. Heç vaxt da özü şəkili kimi, bir azərbaycan kimi qoymaraq da bizə narazı etsinlər onlar. Su qablarını götürəndə 3 manatdan başlayıb, ta ki 50 manat kimi. Şəki tarixən sənətkarlığın ən yüksək səviyyədə inkişaf etmiş mərkəzlərindən olub. Bu sənətlər arasında isə dulusçuluq xüsusi yer tutub. Ümid edirik ki, milli sərvətimiz olan sənət sahələrinin hər biri yeni inkişaf dövrünə qədəm qoyacaq və gələcək nəsillər qədim sənətkarlıq nümunələrini yalnız muzeylərdə görməyəcək. Onu gündəlik məişətin bir parçasına çevirəcək. Pərvanə Mustafayeva, Türkan Manaflı, Təbriz Zəkəriyyəbəyli, Şəki.